Siz məni küçədə el avtomatla gördünüz. Bilirsiniz bunu kim deyib? Bunu Paşinyan Lukaşenkoya cavab verərkən deyib. Paşinyanla da Lukaşenkoya ters şillə gəlib. Lukaşenko Putin'e göre hamını şilləliyir. Qazaxıstanı da, Ukraynanı da basıp hamısını bir dövlətdə birləşdirmək lazımdır. İndi Ermənistan haqqında danışıb ki, ümumiyyətlə Ermənistan kimlik o, kime lazımdır ki, ümumiyyətlə. İndi de Ermənistanla çıxışırlar. Aslında bir-birini kırmaları yaxşıdır mı? Yaxşıdır. Xəbərə qulaq asaq. Ermənistanın baş naziri Nikol Paşinyan Belarus prezidenti Aleksandr Lukaşenko'nun onun ölkəsi barədə dediklərinə qəzəbli reaksiya verib və onun küçədə əlində avtomat dolaşmasına ilham vurub. Lukaşenko demişdi ki, Ermənistan Rusya Belarus ittifaqına qoşulmaqdan başqa yolu yoxdur. Ermənistanın başqa yolu yoxdur. Düşünürsünüz ki, onlar kiməsə gərəkdir. Onlar bunu artıq gördülər. Nikol Vuvayeviç bunu artıq gördü. Nikol'un dedesinin adını da öğrenmiş olduq. Vova'ymış. Vova. Lukaşenko deyib. Lukaşenko'nun əslində ermənilər üçün acı həqiqət olan bu sözləri ilə bağlı Belarus'un Yerevan'daki səfiri Ermənistan Xarici İşlər Nazirliyinə çağırılıb. Nazir Ararat Mirzoyan ona çatdırıb ki, tərəflər bir-birləri barədə bəyanatlar verərkən qarşılıqlı hörmətə, ölkələrin ərazi bütövlüyünə və suverenliyinə əsaslanmalıdır. Paşinyan isə daha sərt cavab verib. Ola bilsin, digər ölkələrin rəhbərləri Ermənistan hakimiyyətinin legitim, ölkənin isə demokratik olduğunu eşidəndə bundan inciyirlər. Ermənistanı demokratiya sammitinə dəvət edəndə, bəzi ölkələri dəvət etməyəndə onlar bundan inciyirlər. O, Belarusda diktaturanın hökm sürdüyünə bu cür eyham vurub. Daha sonra o, Lukaşenko'nun 2020-ci ilin yayında Minsk'də etirazlar zamanı əlində avtomatla görünməsinə eyham vurub. Ermənistanda müəyyən hadisələr baş verdi. Siz məni əlimdə avtomat küçələrdə gördünüz. Ermənistan baş naziri daha sonra Belarusu Azərbaycana milyardlarla dollarlıq silah satmaqda və bloger Lapşini tutub Bakıya təhvil verməkdə günahlandırıb. Bunların Ermənistan üçün şillə olduğunu bildirib. Əslində Belarusya və Lukaşenkoya Paşinyanın bu tərs cavabı nə qədər tərs olsa, Lukaşenkonun da buna cavabı nə qədər tərs olsa, o Azərbaycanın işinə yarayır. Hər kəs görəcək ki, erməni kimdir? Hər kəs görəcək ki, erməni etibarsızdır, erməni dönüktür, erməni sözündən cayandır, erməniyə bel bağlamaq olmaz, erməniyə arxa çevirmək olmaz. Bunu bugün Lukaşenko görəcək, sabah Makron görəcək, bir gün bəlkə Biden də gördü.